Xarici İşlər Nazirliyi tərəfindən Azərbaycan Respublikasının birinci vitse prezidentinə və vitse prezidentlərinə diplomatik pasport veriləcək. Aran TV xəbər verir ki, bu prezident İlham Əliyevin bugün tətbiqi barədə fərman imzaladığı pasportlar haqqında, dövlət qulluğu haqqında, diplomatik xidmət haqqında Azərbaycan Respublikasının qanunlarında və Azərbaycan Respublikasının vergi məcəlləsində dəyişiklik edilməsi haqqında qanunda əskini tapıb. Qanuna əsasən Xarici İşlər Nazirliyi tərəfindən öz vəzifələrini icra etməyə başladıqdan ən azı 15 gün keçənədək Azərbaycan Respublikasının birinci vitse prezidentinə və vitse prezidentlərinə diplomatik pasport təqdim edəcək. Eyni zamanda qanuna görə Azərbaycan Respublikasının birinci vitse prezidentinə və vitse prezidentlərinə diplomatik pasport ömürlük veriləcək.